Ağdaşda avtomobil qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şəkil regional qrupundan verilən məlumata görə, yanvarın 28-də saat 06:00-radələrində Ağdaş rayonunun Nəhrəxəli kəndi ərazisində Aydin İsmayilovun idarə etdiyi VAZ 2104 markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Hadisə nəticəsində 1968-ci il təvəllüdlü Əzizova Laləzar İskəndərqızı aldığı xəsarətlərdən vəfat edib. Faklan bağlı araşdırma aparılır.